Hazırsan mı Mobi? Elə bilirdin icazə verməsən mən eləməyəcəm. Gəlsin Gülnarə içəri. Daxil olsun studiyaya. Vav! Wow! Ama deyirlər mənim imajım oğramsan, ama başqa cürsən, başqa cür gözəlsən. Ona görə yani, başına, başqa cür gözəl qadın. Ona çox şikayət da. Ama əslində çox gözəl xanımdır. Çox həqiqətən də gözəl xanımdır. Her şey yaraşır ona, həqiqətən. Yani Günlara, xayiş edirəm. Ha, necə gözəl imiş sən, sən. Gəl bura. Gəl, valla mənim bunu yandı. Gözəl görünməyəcəyim. Xayiş edirəm, mən gözəl görünməyəcəyim, bilirəm. Ama həqiqətən mən, gəl. Xayiş edirəm, bunu bir xanımı gözəl göstərin, ayaq şimdi. Uzaqdan gəlişimizi. Baxın. İndi dönüşümüzü. Ay Gülnarə necə sevindim. Ay Allah, ay Allah. Bizim qadınlarımız bax belə gözəldirlər. Həqiqətən də mənim gözlərim də olur. Mən qadınlarımızı güclü, gözəl, gözəl görmək istəyirəm. Həqiqətən, yəni... Sağ olun, razı olsun Allah. Yəni, uşağımın xətirəsi üçün, yəni... X-Lady-yə təşəkkür edirəm. Nigar xanım bugün Lazer Beauty Estetik Klinikalar şəbəkəsindən Nigar xanım X-Lady-də geyindiribdi. X-Lady-yə təşəkkür edirəm. Bax, bu gözəl libası X-Lady göndərib Gülnarə üçün. Möhtəşəmdir, təşəkkürlər. Bu günləri icazə vermədi deyə mobil. Ona görə Lazer Beauty Estetik Klinikalar şəbəkəsində artıq makyajı elətdirmədik. Onu biz də rəmalə elədi bizim gözəl televiziyamızın... belə deyək ki, qrim ustası o etdi. Möhtəşəmdir. Ona da çox sağ ol deyirəm. Götür mikrofonu. Xoşun gəldi. Ver, mikrofonu ora verin. Cəng seçimi. Samirə, mikrofonu ver. İnşallah uşağım gələr. İnşallah. Əsas odur, mobil bəyəndi. Mobil susub. Mobil. Yanında fəxr eləyəcəksən. Hamı deyəcək, bax, nə gözəl xanım var. Bilir ki, uşağıma görə eləyirəm. Həyəcən? Uşağıma görə, uşağımın üzünə söz gəlməsin. Ay, sağ ol. Uşağının üzünə söz gəlməyəcək. Bax, düz deyirsən. Hər bir evlad istəyir anası gözəl olsun. Və o gün Günəli qucaqlayırdın. Bax, indi bak Günəl o anası haqqında gözəl fikirdə olması. Gör, nə gözəl nə oldu, niyə susun, öz deyər. Ağzını da qapadıbdı ki, heç nə deməsin. Söz, xoşun gəlmədi, düzün denən mobil. Özdə bilir ki, uşağıma görə hər şey qatılmış. İndi bilin, xanımlar, əgər bir kişi deyirsə ki, paltar yaraşmadı, sizə deməli yaraşır. Baxın, dedik... Görəndə ki, qadınlar biraz onlardan daha gözəl, daha cazibadardır. Ay, mobil, xoşun gəlmədi. Bax, qoymursan mən dəyişəm. Gör, bax, bu günləri sən səhər nə qədər saat 11-də maşın göndərmişdim onun arxasında. Pisdir sən Allah. Dırnaqların yeri, öldürəcək qadın. Üçün hələ tələsməsin, amma mobil hələ bir məsələni qəbul eləmir üçün. Başı, saçı, ağabba, paltarı, köhnəli, bir də haq var. Gerə elə axtara. Yox, o forma, o məqamda haq qazandırmaq olar mobilə, amma hesab edirəm ki, mobil Gülnarəni hər halı ilə sevir. Düzgün yanaşdın, sən düzgün baxımdan yanaşdın. Mobil Gülnarəni hər halı ilə sevir, o formada da, bu formada da qəbul edir. Amma deyir, yəni uşağını axtarında, sən otur burada, sən uşağını axtarında. Bu formada da axtarmağının bir qəbahəti yoxdur. Bir dəqiqə qoyun mobil də desin. Zaur əslində, yəni bir dəqiqə, bir imkan verir kişi də danışsın. Bunu dəyişəndən sonra bu imkan vermir. Valla, bunu biz dəyişəndən sonra artıq ekspertlərə də fikir bildirir. Digər mövzulara da. Hə, danış. Danış.
Dene, niye danışmırsan? Danış. Hakkın senin de danışmak. Ne danışayım? Ne danışacaksın? Ha? Düzündür, beğenmedin, öyle mi? Ama ha, beğenmedin, ha? Necə görmək istəyirsən Gülnarəni? Həmin bitində deyirsən. Bir dəqiqə. Ay xanım, ay bu dəhşətdir. Bu imkan vermir. Ay dəyişdik, sənə demədim ki. Gülnarə xarici olubdu. Ala, mikrofonu götür. Necə dəyişim istəyirsən ona? Bax, sənin dediyin kimi eləyəcəm sabah. Düzün denən, bax, mobil vicdanla, səmimiyyətlə, çünki sən çox səmimi bir insansan. Fikirlərini belə açıq, bax, məsələn, kim olsa gizlədər, açıq şəkildə dedik ki, o, bura uşağın axtarmağa gəlib də, xoş gedəm xanım, mən istəmirəm. Düzdür, biz onu qəbul edirik, ya yox, öz işimizdir, biz, amma yəni bu adam onu deməyə də bilərdi, amma bu onu dedi, bu səmimi bir insandır, çox səmimidir, mobil, çox kifayət qədər fikirlərində, vay o, belə deyək, insanın halına ki, üzdə, belə deyək də, deyəcək ki, hər şey əladır, nədir, arxada gedib tam bunu fərqli deyəcək, bu adam səmimidir, mobil necə istəyirsən, onu necə dəyişim? Gəlibsə, Gülnarənin balaları üçün hətta Frəngiz xanımla mübarizəyə durubsa, o yaxşı adamdır. Yaxşı kişidir. Nə oldu, ay Bəxtiyar bəy, xoşuza gəldi. Hə, görsünüz. Yəni, amma mobil bəyədə belə bir şey vardı, o yələniriz. Bütün kişilərdə belə bir xüsusiyyət var. Yəni, normal kişi əlbəttə ki, bir qadının bir reklam olunmasını istəməz. Əlbəttə, onun gözəlləşməsini istəyir, amma bütün hər kəsin görməsini istəməz. Yəqin o baxımdan xoş gəlmir. Ekran qarşısında. Təklif elədi. Gülnarə demədi ki, burada mən gedirəm bəzənməyə, mən gedirəm, nə bilim, bura gələndə bu təklifi ilk dəfə mən verdim. Dedim, saadətdən sonra Gülnarəni də dəyişir. Yəni, bunu niyə başqa cür biz hallandırırıq? Təklif verdim, amma razılığı o qəbul edib. Yox, razılığı qəbul edib. Mən sözünü salladım, ikinci də xoşqədəm xanımın, ayım da da bilsin. Mən öz kəmi bu dəqiqə, mən bu vəziyyətdə bəzənməyimə baxmam, mən bu dəqiq kim bilir ki, mənim rəminəti qanaqlayır. Mən də düzgün başa düşün. Kim bilir ki, yox, üzr istəyirəm, belə genib gecinməklə, oturmaqla, kəzmət qalanmaqla. Bir ilk dəfə də onu sözünü yerə salmadım, ikinci xoşqədəm qanımı. Qalmış da ki, özümün. Bu dəqiq kim yiyir, bu dəqiq ürəyim yoxdan ağlayır. Onu heç kəs bilmir ki, mən kimdə nə çəkirəm. Amma yenə deyirəm, uşağımın xatirəsi üçün mən istəmirəm ki, mənim uşağımın üzrə söz dəyilsin. Yəni, uşağınızın xatirəsi üçün dəyişirsiniz ki, uşağınız görsün ki, anası gözəldir. Yəni, mən deməsin ki, mamamı gördüyüm ilk dəfə bu gündə idi. Yəni, indi bir az da olsa rapot var. Yenə əməm adamam. Yenə mənəm adamam. Üzür istəyirəm, yenə əməm adamam. Yoldaşıma da qarşı yenə əməm adamam. Heç birini də, heç birini də vermərəm, dəyişmərəm. Deyir, gözəl görsənsin, onun evladı içəri, hamı burada Gülnarəni bir az aşağıladı, onun görkəmi, kasıbçılığı, imkansızlığı, nə olar, qoy, bilir, üzrə istəyirəm. Yox, Elnurə xanım, hamı yox, xayiş edirəm, hamı yox. Mən görməmişəm kimsə aşağılasın. Bəli, bəli. Sağını atmasın. Məngiz xanım, bax, bu formada mən ilk dəfə. Sağı götürüb bədbəxt eləyə biləcək. Yox, üzr istəyirəm, mən Trəngiz xanım ilk dəfə məni bu vəziyyətdə görsək. Mən burada mobilə haq qazandıram, mobil İlk dəfə mənim Frəngiz xanım bu vəziyyətdə mənim qeyimdə görsəydi, bəlkə də yaxınına da bıraq, mənim bir salam ələ ki, deyilərdik. Xeyr, səhviniz var, üzr istəyirəm. Amma mən o vəziyyətdə gördüyü üçün... İnsanları... Bir dəqiqə söz deyim. Amma yenə mənə hörmətim var. İnsanları qeyimlə qarşılayırlar, ağılla yola salırlar. Bəli, qeyimlə qarşılayır o. Dedi, gördük, qoca vaxtında deyil, gəl uşaq ətlarımıza. O, ilk Nə yaşım var? Neçə yaşınızdır? 80-cilər. Avqustun 30-yam. Anında olsun, ona kimliyim də üstümdə. Nə danışsa, bir dəqiqə, neçə, 80-cil neçə oldu? Bəli. 41 yaşım. Bəli. Kimliyim də sübut. Kim verir, amma mənə çox yaş verir. O vəziyyətimdə indi kim, yenə deyirəm, Allah razı olsun. Amma kimsə məni təhqir eləməyə də mən qoymayacam, Qoşqadam xanım. Balam üçün hər şey deyiləyəcəm. Hər şey də qatlanacam. Onun bir kəlməsi var, deyir ki, deyir, balım üçün hər şeydən üzr istəyirəm, dırnağımdan daşla daşımaqda daşımaq, mən də hazıram. Amma mən ilk dəfə belə görsəydi, Xoşqədəm xanım, mən o studiyada da sübutdur, mənim sinəmdən tələməzdi, məni təhqir eləməzdi o. Fitnesə yazırsın bu, fitnesə.
Lap belə fit olsun, lap. Biraz da fitnesə gedin, qəşər, lap belə. Yox, bu ələ salmaq olur. Yala salmaq. Yox, siz ələ salın. Yala salın. O özü özün ələ salın. Mən yala. Cesin. Olar mı bir söz deyim, poşkadan falan? Ben de derim. Yakin ki, geyimle tarzı. Fikrimi ben de fikrimi deyirim. Deyirəm, deyirəm daha qəşər görünməsin, fitnesə de geçsin. Yox, ələ salmaq olur. Siz, sizin qanaatınız da o. Bir qadın gözəli görsənirsə, baxın. Heç kəsə məndən incimesin. Mənim uşağımı. Mən deyirəm ki, biraz da fitnesə cesin. Mən heç vaxtı qoymaram ki, mənim uşağımı kimsə tapdalasın. Məndən gedirsən, mən də uşağı deyirəm. Uşağa görə eləyirəm. Yəni Batman ilk dəfədən mənə əxlaqı tapdalayır o. Bu ilk dəfədir mən, ilk dəfədir mənə əyrişim, o mənə tapdalayır. Gülnarə, bir sakit dayan. Xoşgədəm xanım. Gülnarə bura ilk dəfə gələndə, uşağınla görüşəndə biz ona diqqətlə baxırıq. Elə bir ki, orada Gülnarənin 60 yaşı var. Bax, heç zora getmə, bütün efirdə də baxılır. O vəziyyətindən indikinlə, bəli. Gəldi, sarılmadı. Bu, sən onu göz, uşağın qəbul eləmədi. Söhbət. Analıqdan, anasından gedir söhbət. O da vazlıq eləmək istəyir, özün elə də. Heç səhvim var. Səhvim var. Başqa uşağa şey eləmə. Uşağı atanda fikir etsən. Anasının yanına getdim, analıqda deyim, anasının yanına getdim. Biz niyə onu üstə gedirik, onu biz yedirik. Məsələsinə geri vermək. Geyim, siz mən də fikrimi deyirəm. Məni geri tələməməliydi o. Nə qədər də olsam, özümə görə, rəyimə görə də vətəndaşam mən. Geyinsin, amma onu uşağı ilə əlaqələndirməsin. Problemini əlaqələndirməsin. Geyin, mənim problemim. Verilişə bir qadın gəldi, Xoşgəlim xanımdan xahiş elədi ki, məni göndərin, Saadət yox, bir başqa qadın. Uşağım deyir, yaşı azdır, gec ailə qurmuşam, öz yaşımda xahiş edirəm, məni bəzin, uşağım mənə görə utanmasın. Sinif yoldaşından tay üçün. Mən bu... Mən onu tələb eləmədim, amma sizin ikinizin... Əslində Gülnarənin bəzənməyi və bəzənmək istəməyi bu alışa layiqdir. Problemin kökünü onda axtarmaq düz deyir ki, yox, mən belə problemin kökü onda deyil. Uşağım məndən qaçacaq. Bax, Məhəmməd Əli müəllim Gülnarə. Getmir söhbət, Firəngiz xanımla gedir. Kim? Mən ilk dəfə, bir dəqiqə özür istəyirəm. Firəngiz xanım ilk dəfə məni bu vəziyyətdə yemli. Yo, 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 oradan çıxdığımı görsəkdir. And olsun Allahım, mən bəlkə də... Yo, elə deyil. Sarıla da bilərdim ona mən. Geyimdən də burada sən. Geyim 100 manat. Ama sən özünü düzgün ifadə eləmirsən. Aydın, gəlin belə eləyə, xahiş edirəm. Bu əsas bizi, gəlin, əsas bizi maraqlandırır. Gülnarənin açacağı sirr və qeyd eləyim ki, Gülnarə, əgər o sirri indi artıq mən sual verəcəyəm, görək nə məsləhətləşdimi, o sirrdən sonra yəqin ki, hər şey belə deyək də belə bir partlayış olacaq. Hə, hə, hə. Və bu arada mən Gülnarənin yeni imicini də hər dəfə dəyişdikcə onu öz Instagram səhifəmdə paylaşacağım. Siz də öz fikirlərinizi yazın. Yenə də Gülnarənin yeni imicini Xoşgədəm Baxşəliyevanın Instagram hesabında paylaşdım. Daxil olun, fikirlərinizi yazın. Məhəmməd Əli deyir ki, fitnesə də göndərək, qoy fikrin desin də, bir fitnesə də göndərək daha da arıqlasın. Yox, bu dəfə mən onu fitnesə göndərməyəcəm. Niyə? Əgər mən onu göndərsəm, Məhəmməd Əli, mənim efirimdən elə gedib mədəsini kiçildib, bağırsağını kəsib, 18 yaşa qızı oxşayan neçə-neçə insanlar oldu. Görmüsən? 18 yaşlı qız olub sonra belə deyək, dietadan danışan nə qədər insan gördün. Onlar elə onun həkiminə göndərəcəm. Medera hospitalındadır. Bəli, bəli. Medera hospitalında mədə kiçiltmə, hansı ki elə o onları əməliyyat edib. Həmən həkimdən xahiş eləyəcəm. Onun mədə kiçiltmə əməliyyatını həyata keçirtsin. Olsun da niyə əziyyət çəkir? Gedib... Fitnesin. Bununla razılaşmayacağım ama. Çünkü niye? Güzel sərgəli giyinsin bir xanım kimi. Alqışlayıram. Ama fitnesə, mədə kiçirtməyə, orasını burasını. Ona razı deyiləm. Həqiqi deyirsiniz. Yo, Məhəmməd Əli deyirsin. Mən təklif edə bilərəm. Yəni, burada söhbət gedir mədə kiçirtməkdən. Yəni, mən bir həkim kimi bunu deyə bilərəm ki, burada mədə kiçirtməyin heç ehtiyacı yoxdur. Verin o Gülnarə xanımı mənə, mən ondan işləyim və pəhrizlə, düzgün qidalanmayla, psixoloji təsirlə biz onu arıqladaq. Heç inandırım məni sizə ki, bizim hörmətli spikerimiz yaxşı mənada deyir ki, ekspertimiz deyir ki, yaxşı mənada deyir ki, bu fitness məsələsinə gələndə o demək istəyir ki, arıqlasın özünə daha, amma yəni heç o fitnessə getməmək də olar.